Azərbaycanın milli qəhrəmanı Can Polad Rızayev, Xocalıların harayına çatan komandirlərimizdən biri, Qaraqaya əməliyyatı zamanı şəhidətə yüksəlib, 72 Xocalı sakininin sağ-salamat qurtulmasının e, səbəbkarlarından biridir. Dəmir atlı cəngavərimiz olub, tankçı olub və atasının yanında dəfnolunub. Atası da bizim xalq qəhrəmanlarımızdan Yaqub Rızayev. Ruhları şad olsun və bura Ağdamın ən böyük məzarlıqlarından biridir. Vətən müharibəsində kimi düşmən taptağı altında idi və məz burada 800-dən yuxarı şəhid var. Onların əksəriyyəti döyüşçülərdir. Xocalıdan olan şəhidlərimiz də var bu məzarlıqda. Ruhları şad olsun. Hər birinə can borcumuz var, hər birinə vəfa borcumuz var. Və onların davamçıları bu günləri torpaqlarımızı işğaldan azad edib tarixi ədaləti bərpo etdilər və bu döyüşçülərin hər biri tarixdir, hər biri hər birinin yarım qalan ömrü, yaşadığı o şərəfli ömür hər birimizə bir nümunədir. Bura bir daha deyirəm, ağ damın Şəhidlər xiyabanı və ən böyük şəhidlər xiyabanından biridir. 6000-dən yuxarı Ağdamın təkcə döyüşən oğlu şəhid olub, şahadətə yüksəlib. 6000-dən yuxarı təsəvvür eləyirəm. Ancaq və ancaq döyüşən oğullar 6000-dən yuxarı döyüşən oğul şahadətə yüksəlib. Vətən müharibəsindən sonra bu məzarlar tərəfi olunub. Bizim Allah verdi Bağirov da bizim cəsur komandir və mindən yuxarı Xocalı sakininin, Xocalı əsirinin geri qaytarılmasında böyük rolu olan komandirimiz də burada dəfn olunub, burada uyuyur. Və fikir verin, burada Mehtiyeva Asel 5 yaşında şəhid edilən balamız günahsız körpə və düşmənimizin xislətinin nümunəsi